Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına əsasən Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin Respublikanın bölgələrində vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov bugün Qəbələ şəhərində Nazirliyin Şimal-Qərb Regional Mərkəzinin inzibati binasında Qəbələ və Oğuz rayonlarının sakinlərinin qəbulunu keçirib. APA TV FH'nin saytına istinadən xəbər verir ki, Fövqəladə Hallar Naziri tərəfindən qəbul edilən vətəndaşların müraciətlərinin bir çoxu yerindəcə öz həllini tapıb. Bir sıra məsələlərlə bağlı qanunvericiliyə uyğun dərhal zəruri tədbirlərin görülməsi barədə aidiyyatı strukturların rəhbərlərinə tapşırıqlar verilib. Fövqəladə Hallar Naziri ilə yanaşı nazir müavinləri və nazirliyin müvafiq baş idarə və qurum rəhbərliyi də vətəndaşları qəbul edib. Ümumilikdə müraciət etmiş 200-dən artıq vətəndaş qəbul edilib.